11 ve 12 Aprel tarihlerinde Los Angeles'te serbest güreş üzere Dünya Kubokunda İran, Türkiye ve Belarus'la bir grupta mübarizə aparacak milli komandamız mundial öncəsi heyəti açıqlayıb ətraflı sıradakı sürətimizdə. Sərbəst güləşçilərin bugün baş tutan açıq məşqində yığma komandanın bütün üzvləri iştirak edib. Baş məşqçisi Saypullah Absaidov və böyük məşqçisi Firdovsi Umudovun rəhbərliyi altında keçən məşqdən sonra isə yığma komandanın Dünya Kubokunda iştirak edəcək heyəti də bəlli olub. Bunlar 57 kilogram çəki dərəcəsində Cəlal Süleymanovla Yaşar Əliyev, 61-də Hacı Əliyev, 65-də Toğrul Əskərovla Məhəmməd Müslümov, 70-də Ruslan Dibirhaciyev və Murad Süleymanov, 74-də Cəbrail Həsənov, 86-da Aleksandr Kostiyev, 97-də Şərif Şərifov və 100 kilogramdan ağır çəkidə isə Cəmaləddin Məhəmmədovdur. Məşqləri yaxından izləyən Azərbaycan Güləş Federasiyasının birinci vitse prezidenti Namiq Əliyevin fikrincə, bu heyət Dünya Kubokunda uğur qazana bilər. Hesab edirəm, kifayət qədər yəni təcrübəli cavanlar da var, təcrübəli idmançılarımız da var və kifayət qədər normal bir heyətdir, hansı ki öz sözlərini deyəcək. Amerika Birləşmiş Ştatlarında baş tutacaq sərbəst güləş üzrə Dünya Kuboku yarışları aprelin 11-i və 12-sində keçiriləcək.